Sabahınız xeyir olsun. Hər birinizi xoş gördük. Hazırda aktual bir mövzudan danışacağıq. Borc alanlar, borc verənlər, ekrana yaxın əyləşin. Çünki sizi narahat edən mövzudan bəhs edəcəyik. Borcunuzu ala bilmədiyiniz təqdirdə nə etməlisiniz? Hüquqi şəkildə, qanuni yolla hansı addımları, tədbirləri görə bilərsiniz? Qonağımız var bizlə bərabərdir. Qonağımızı təqdim edək və söhbətə başlayaq. Ali Məhkəmənin sabiq hakimi, əməkdar hüquqşünas Bağır Əsəd də bizlə bərabərdir. Sabahınız xeyir olsun. Necəsiniz? Bağır müəllim, xoş gəlmisiniz. Minnətdar, çox sağ olun, çox sağ olun. Yaxşı olasınız. Bağır müəllim, bilirik ki, bu məsələ ilə bağlı 2023-cü ilin oktyabr ayından qəbul edilən yeni qaydalar var, müəyyən qaydalar dəyişib. Bu qanunun mahiyyəti ilə bağlı əvvəlcə danışaq, sonra suallarımız olacaq sizə. Borc münasibətləri ən qədim münasibətlərdən biridir. Hələ qədim dövrlərdən başlayaraq, lap ibtidai icma dövrünə başlayaraq, qəbilələr, tayfalar, şəxslər arasında borc əməliyyatlarına yol verilirdi. Zaman keçdikcə, münasibətlər dəyişdikcə, borc münasibətlərinin tənzimi, qaydaya salınması da dəyişikliklərə uğrayıb. Bizim mülki məcəlləmiz 28 dekabr 1999-cu ildə qəbul edildikdən sonra, ötən müddət ərzində borc müqaviləsinə dair qaydalarda vaxtaşır müəyyən dəyişikliklər olub. Yeni qəbul edilən məcəllədə borc müqavilə, xüsusilə borc müqaviləsinin forması əvəzsiz nəzərdə tutulurdu. Yəni, məbləğindən asılı olmayaraq, bütün borc müqavilələri əvəzsiz qaydada, şifahi qaydada bağlana bilərdi. 1916-cı ilə qədər həmin qayda qüvvədə qaldı. 1916-cı ildə mülki məcəlləyə edilən dəyişikliklərə əsasən, müəyyən edildi ki, borc müqaviləsi həm yazılı, həm də şifahi formada bağlana bilər. Əlbəttə, o zaman konkret məbləq müəyyən edilməmişdi. Son ildə, 2023-cü ildə 24 fevral tarixli qanunla mülki məcəllərinin 739-cu maddəsində yeni bir dəyişiklik edildi və həmin dəyişikliyə əsasən artıq 3000 manata qədər məbləğində borc müqavilələri şifahi formada, 3000 manatdan yuxarı müqavilələr isə yazılı formada bağlanması nəzərdə tutuldu. Və son dövrlərdə baş verən dəyişikliklərdən biri də ondan ibarətdir ki, əvvəllər borc müqaviləsinə dair qaydalarda qeyd edilirdi ki, əgər müqavilənin predmetini pul məbləği təşkil edirsə, həmin müqavilə kredit müqaviləsi hesab edilir və kredit müqaviləsinin qaydaları ona tətbiq edilirdi. Lakin son dəyişikliyə əsasən artıq bu müddəa borc müqaviləsinin anlayışından çıxarılıb, artıq vətəndaşlar arasında bağlanan borc münasibətləri, bir də kredit təşkilatları arasında bağlanan borc münasibətləri fərdi qaydada tənzimlənməyə başlandı. Bağır müəllim, burada əsas olan məsələ odur ki, qanuni şəkildə hüquqi yolla bu borc müqaviləsini bağlayanlar sonra pulunu hüquqi yolla tələb eləyə bilir. Amma el arasında söz var da, üz-üzdən utanır. Borcu kiməsə təqdim edəndə müqavilə bağlamırlar, elə münasibətə arxalanırlar və sonradan onu ala bilməyəndə hüquqi məsləhət alırlar, qanuna müraciət eləyirlər. Belə olduğu təqdirdə necə qanun onlara yardımçı ola bilər, əgər müqavilə bağlamadan borc veriblərsə və hər hansı bir sübut da yoxdur? Aydın məsələdir. İndi şəxslər arasında, insanlar arasında borc münasibətlərinə girmək o qədər də asan deyil. Və problem də bundan yaranır. Bir-birinə yaxın olan şəxslər, qohumlar arasında borc münasibətləri barəsində əlaqə yarandıqda istər-istəməz borc verən, borc alandan tələb edə bilmir ki, onunla müqavilə bağlansın, ona qəbz versin, onun yanında şahid olsun, zamir olsun və beləliklə qanunda nəzərdə tutulmuş formaya əməl olunur. Nəticədə bəzən elə şəxslər olur ki, borcu qaytarmaqdan imtina edir, hətta borcu almaması barədə dəlillər irəli sürülür. Belə bir halda borcu verən çətin vəziyyətdə qalmış olur. Buna görə, lakin bu heç o demək deyil ki, vəziyyət çıxılmaz vəziyyətdir. Məhkəmədə işə baxılanda tərəflər iddiaçı öz tələbini əsaslandıran halları, cavabdeyə etirazdan əsaslandıran halları sübut edir. Bu da iddiaçının sübutlar təqdim etməsindən asılıdır. Müxtəlif variantlar ola bilər. Ola bilər ki, tərəflər arasında bu qavilə şifahi formada bağlanıb, şahidi iştirakı təmin edilməyib və yaxud da ki, hər hansı başqa bir sübut yoxdur. Məhkəmə İddiaçının təqdim etdiyi müxtəlif sübutlar ola bilər. Ola bilər ki, bunlar arasında məktub yazışmaları olsun. Məktub yazıb borcunu tələb edir. O da cavab məktubunda yazır ki,
düzdür, mən sənə borcu almışam, indi qaytarmaq imkanım yoxdur, mənə biraz da möhlət ver. Bu məktubun yazılması özü-özündə borcun alınmasının etirafı kimi qiymətləndirilir. Gələcəkdə bu kimi qəbul olunur. Qəbul olunur. Bu müəyyən edilsə ki, həqiqətən onun iradə ifadəsinə əks edib. Belə olan halda həmin vasitədən sübut kimi istifadə edilə bilər. Və yaxud da ki, ola bilər, müxtəlif başqa variantlar ola bilər. Müəyyən borc məbləğinin müəyyən hissəsini ödəyir. Qalan hissəsini ödəmək üçün möhlət tələb edir. Yenə də bu halda da həmin o vasitələr, hallar borcun verilməsi, alınması münasibətlərini təsdiq etmiş olur. Bağrı müəllim, hətta bizim müqəddəs kitabımız Qurani-Kərimdə də deyir, zamanında keçir ki, borc verərkən yazın. Bu da elə dövrümüzə gəlsə, bu müqavilələr deməkdir ki, qeyd olunmalıdır, kim kimə nə qədər pul verdi, kim kimə nə qədər aldı. Bəs borc müqaviləsinin forması necə olur? Bu forma barədədir. Adi məsələdir. Borc müqaviləsinin forması dedikdə, borc münasibətlərinin tənzimi, tərtibi qaydasıdır. Baya qeyd etdiyim ki, müqavilə yazılı formada ola bilər, şifahi formada ola bilər. Yazılı forma özü də sadə yazılı forma və yaxud da ki, notariat qaydasına bağlamış forma kimi özünü təzahür edir. Əgər aydın məsələdir, tərəflər arasında əgər şifahi formada müqavilə bağlanırsa, gələcəkdə tərəflər arasında mübahisənin yaranması labiddir. Digər tərəf qeyri-səmimi münasibət bildirib, borcu qaytarmaqdan imtina edə bilər, hətta borcu almadığını bildirə bilər. Belə olan halda qanunvericilik tələb edir ki, tərəflər arasında borc münasibətlərini rəsmiləşdirmək zəruridir. Aydın məsələdir ki, əgər müqavilənin məbləği 3000 manatdan artıqdırsa, yazılı formada olmalıdır. Yazılı forma dedikdə burada sadə yazılı formadan söhbət gedir. Tərəflər oturur, tərtib edir ki, mən filankəs, o filankəs, filankəsə bir belə məbləğdə borc pul verdim. Əks tərəf də qəbul edir ki, bəli, mən həmin borcu aldım və müəyyən müddətdə qaytarmaq öhdəmə götürürəm. Tərəflər həmin bu sənədi, aralarında tərtib etdikləri sənədləri imzalayır. Bununla da həmin bu müqavilə yazı tərtib edilmiş hesab edilir. Əlbəttə, bu halda həmin müqavilənin notarial qaydada təsdiq edilməsinə ehtiyac yoxdur. Bu özü elə sadə yazılı formada bağlamış müqavilə deməkdir. Lakin bu demək deyil ki, notariat qaydasına tərtib edilə bilməz. İstənilən məbləğdə borc münasibətləri, borc müqaviləsi notariat qaydasına tərtib edilə bilər. Hətta az miqdarda borc verilməsinin söhbət keçsə belə, tərəflər öz mülahizələrinə əsasən notariuslara müraciət edib həmin müqavilənin rəsmiləşdirilməsini təmin edə bilərlər. Bu öz yerində bu mövzu, amma el arasında faizlə borc verənlər də olur. Sonradan bir də, yəni el arasında buna həm də sələm deyirlər də, çoxu belə adlandırır. Və sonradan o faizləri ödəyə bilməyəndə əsas məbləq qalmaq şərtindən faizlər əsas məbləği də 2-3 qat, bəzən 10 qat belə aşır. Belə olduğu təqdirdə o faizi götürən şəxs məhkəməyə müraciət edərək həmin faizlərdən azad ola bilərmi? Çünki qeyri-qanuni yolla ona faizlər sadə dildə desək yüklənir. Bəli, təcrübədə son illərdə xüsusilə borc münasibətlərində faizlərin tərtib edilməsi hallarına təsadüf edilir. Baya qeyd etdiyim kimi qüvvədə olan yeni qanunvericiliyə əsasən faizlərin ödənilməsi rəsmiləşdirilib. Faizlərin ödənilməsi rəsmiləşdirilib. Lakin burada iki məsələni fərqləndirmək lazımdır. Bir var, müqavilə bağladıqda sələm şəklində əlavə ödənişi nəzərdə ödənilməsi, yəni borc faizi. Bir də var, müqaviləni icra etmədikdə borc alana tətbiq edilən faiz məsuliyyət məsələsi. Əlavə faizdən söhbət gedir də burada? Xeyr. Birinci halda tərəflər müqavilə bağladıqda, Mülki Məcəllənin 440-cı maddəsində əsasən tərəflər müqavilə bağladıqda öz aralarında müəyyən bir faizləri razılaşa bilirlər. Lakin, pul məbləğinin faizlə borca verilməsi adi qaydada həyata keçirilmir. Qanunvericilik tələb edir ki, əgər tərəf pul məbləğli faizlə ödənişi fəaliyyətini həyata keçirirsə, bununla əlaqədar olaraq xüsusi lisenziya almalıdır. Lisenziya orqanlarında qeydiyyatdan keçməlidir, lisenziya almalıdır, yəni icazə almalıdır ki, o bu fəaliyyətlə məşğul olacaq. Əlbəttə, əgər o lisenziya aldısa, artıq qanuna müvafiq olaraq o faizlə borc verə bilər və buna görə o vergi
qaydasında dövlət vericiləri ödəyib vəsait. Bəs bağlı mənim lisenziyası yoxdursa əgər, əgər lisenziyası hesab olunur. Əgər lisenziyası yoxdursa, onun faizlə borc verilməsi qanuna uyğun deyil. Əgər borcu veribsə və həmin şəxs faizi qaytara bilmirsə, məhkəməyə müraciət edərək o artıq qeyri-qanuni faizlərdən azad ola bilər. Əlbəttə. Əgər şəxsin lisenziyası varsa, bu bir başqa məsələdir. Əgər şəxsin lisenziyası yoxdursa, o artıq əks tərəfdən həmin faizləri tələb etməyə haqlı deyil. Aha. Çünki qanunun tələblərinə əməl edilmədən bağlanan müqavilələr etibarsız hesab edilir. Əgər sənin buna bu əməliyyatı, fəaliyyəti həyata keçirməyə səlahiyyətin yoxdursa, deməli bağladığın müqavilə də qeyri-qanunudur. Həmin faizlərin ödənilməsi barədə bənd etibarsız hesab edilir, onu tələb etməyə haqlı deyil. Bəs borcu ödəməyənin məsuliyyəti nədən ibarət? Aydın məsələ deyil. Təcrübədə tətbiq edilir borcun ödənilməməsi və hallarında. Tərəflər bir-birinin qarşısında əmlak məsuliyyəti daşıyır. Hətta qanunvericiliyə vafiq olaraq onların cinayət məsuliyyətinə də cəlb edilə bilərlər. Söhbət nədən gedir burada? Mülki məcəllərinin 449-cu maddəsinə görə, əgər tərəf müqavilə üzrə, pul öhdəlikləri üzrə müqaviləni icra etmirsə, icra etməkdən imtina edirsə və yaxud da müddəti keçdikdən sonra borc məbləğini qaytarmırsa, belə olan halda onlar mülki məsuliyyətə cəlb edilir. Yəni mərkəzi bankın müəyyən etdiyi məbləğdə onlar deməli pul məbləğini itirdiklərinə görə, borcu verən pul məbləğini itirdiyinə görə əlavə faizlərin ödənilməsini tələb etməyə haqlıdır. Yəni, söhbət ondan gedir ki, tərəf bildirir ki, əgər o pul məbləğini mənə qaytarsaydı, mən həmin məbləğdən istifadə edə bilərdim, müəyyən fayda götürə bilərdim, bu məbləği mənə qaytarmadığına görə mən faydalardan məhrum edilmiş oluram. Bu nöqteyi nəzərdən bank orqanlarının, Milli Bankın müəyyən etdiyi uçot dərəcəsinə müvafiq olaraq onlar əlavə faizlər ödənilməsini tələb etməyə haqlıdır. Bir də var ki, ümumiyyətlə borcu ödəməkdən imtina etmək. Əlbəttə, təcrübədə son vaxtlar elə hallara təsadüf edilir ki, borc verən məhkəmə orqanlarına, hüquq mühafizə orqanlarına müraciət edərək borc alanın borcu ödəmədiyinə görə cinayət məsuliyyətinə cəlb edilməsini tələb edirlər. Əlbəttə, mülki məcəllədən kənar cinayət məcəlləsinin 178-ci maddəsi var, dələduzluq adlanan maddə. Həmin maddəyə görə bir tərəf, bir şəxs başqa şəxsin etibarından istifadə etməklə və yaxud da onu aldatmaqla əmlakını mənimsəyirsə, bu hal dələduzluq kimi qiymətləndirilir. Burada məbləğ var da, yəni burada da yenə 3000 manatdan yuxarı məbləğ. Burada xeyr, burada nəzərdə tutulmur. İstənilən məbləğ. İstənilən məbləğ. Borc alıb, deməli, belə halda. İndi mülki məsuliyyəti cinayət məsuliyyətindən fərq edilməsi bir cəhəti ondan ibarətdir ki, şəxsi dələduz kimi məsuliyyətə cəlb etmək üçün ilk növbədə müəyyən edilməlidir ki, o müqavilə bağladıqda deməli, gələcəkdə həmin məbləği qaytarmayacağını qətiləşdirir və bu məqsədlə borc alır. Aydın. Sizə təşəkkürümüzü bildirik, müəllim. Həqiqətən də qanuni şəkildə borcu təqdim etsə, sonra da elə qanuni şəkildə onu geri istəyə biləcəksiniz. Daha ətraflı məlumatı bizə Ali Məhkəmənin sabiq hakimi, əməkdar hüquqşünas Bağır Əsədov bildirdi. Sizə təşəkkürümüzü bildirik. Çox sağ olun. Ümidvarıq ki, çoxunu düşündürən suallara cavab tapdıq. Elə borcdan danışdıq, puldan danışdıq. Elə Brilliant Dadaşova da para deyəcək.